Bu aralar bir şeyler görürəm. Çox sevinirəm. Sizinlə də paylaşım dedim. Bu arada kirpiyimə falan hiçbir şey sürmədim çünkü masaja gedirəm. Paylaşacağım sizin için kızlar. Neyse, tamam. Gedirəm bir restorana, bir kafeye. Görürəm ki, qızlarımız həm oxuyurlar, həm işləyirlər. Bir neçə ölkədən dərs alan şagirdlərim vardır. Azərbaycanlıdır. Həm başqa ölkədə oxuyur, magistratura biri oxuyur, biri universitetdə oxuyur, biri işləməyə gedib. Həm oxuyur, həm kurs alır. Həm özünü rəqsdə ya da idmanda daha da inkişaf elədi. O gün də qızlarımızı gördüm. AVM-də görürəm, başqa restoranlarda görürəm, başqa yerlərdə görürəm. O qədər sevinir. Rahat yola baş qoymurlar. Həm oxuyur, həm də çörəyini qazanır, pulunu qazanır, işləyir. Baxırsan kukla deyə maşallah. Allah nəzərdən qorusun. O qədər sevinirəm bir ana olaraq. Bir ara çox görürdüm. Qızlarımız daha rahat yola, yəni üzr istəyirəm, o bir söz var, deyir, balacalıqda qızlar Barbie sevər, oğlanlar maşını, böyüyüncə qızlar maşın sevməyə başlayır, oğlanlar Barbie. Bu sözü mən eşidəndə o qədər üzülmüşdüm. Amma düşünmüşdüm ki, bəli, doğrudur. Amma bu aralar o qədər sevinirəm ki, bu dəhşət bir xoşbəxtlikdir, bilirsiniz. Bizim gələcəyimizə ümid var deməkdir, işıq var deməkdir. İşləyir, qulluq eləyir, həm də gedir məktəbini oxuyur. Şükür, ümid hər zaman vardır. Mənim gözəl qızlarım, ağıllı qızlarım, şirin çaylarım. Düşünürsən ki, bəlkə rahat yol daha yaxşıdır. Amma inanın, onun bədəli var, türklər demişkən. O bədəl var ha. Mütləq bir şey yaşaman gərəkmir. Yanındakilərdən, başqalarından gör örnək. Çünki o çölə çıxırsan, insanlarla salamlaşırsan, o qurur var. Belədində blogerlərin içində ən cıqqılı maşını olan mənim, amma mənim üçün ən gözəl, yəni onun içində mən varım. Marka olur artıq. Yəni elə yaşayın ki, sizin pulunuza görə deyil, sizin özünüzə görə dəyər versinlər, sonra pul, gözəllik, baxım, nə bilim, bir yaşayış tərzi onlar sonra ikinci planda gəlsin. Bəzi xanımlar var ki, görürsən ki, altında lüks maşını var, nə bilim, baxırsan maşallah, belə hər şey marka gəzir, amma heç bir yerdə hörməti yoxdur. Bilirsiniz niyə? Çünki özü bir şeyləri qazanmayıb. Və həqiqətən də baxarsınız, özgüvəni yerində deyil. Çünki bilir ki, başqasının hesabına bunları alıb və hər yerdə onu əzməyə çalışırlar. Bax, nə qədər pulu olursa, altında lüks maşını var, amma yenə də onu əzirlər insanlar. Çünki öz əməyi ilə qazanmayıb. Amma öz əməyinizlə qazansanız, kimsənin ixtiyarı olmaz sizə bir şey desin. Deyənləri də artıq siz gülüb keçəcəksiniz. Başa düşdünüz? Yəni, baxacaqsan ki, cahildir. Çünki özünü bilirsən, özünü tanıyırsan. Qızlarımızın onun bunun hesabına deyil, öz hesablarına. Bir yerdə oxumuşdum. Bir var dua eləyəsən ki, maşını olan biri mənim həyatımda olsun. Bir var da deyəsən ki, ay Allah, öz maşınım olsun. Öz əməyimlə. Ortadakı onun fərqi nədir? Eyni duadır, değil mi? Ortadakini aradan götürürsən, başqasının maşınına minməkdənsə öz maşınına bin. Başqasının pulunu xərcləməkdənsə öz pulunu xərclə və onun o aurası var, onun o qüruru var, onun o dadı, narkotik kimi bir şeydir də, narkotik kimi bir şeydir. Onun o dadı var, onun dadını heç kim verəm. Düşürsən, bəzən qalxırsan ola bilər, onun da zövqü var. Sizi sevirəm, sizə inanıram. Əgər olur da, Allah qorusun, Allah qorusun. Yanlış yoldaysanız, inanın geç deyil. Qorxmayın, çıxın o yoldan. Heç bir zaman geç deyil. Mən 26 yaşımda uşağımla universitetdə oxumuşam təkrardan. Həyata sıfırdan 26 yaşımdakı insanlar 26 yaşında artıq ömrünü yarı eləyir. Mən sizə inanıram, siz də özünüzə inanın. Sevirəm sizi. Kofem qaldı orada, gedim kofemi için.